ona görə nəyin hadra baş verdiyini bilmək mühümdür. Bu informasiya bizə qəfil dəyişikliklərə hazır olmağa kömək edəcək. Dünyaya baxış proqramına əskər və emirlə baxarıq. Hər gün anetakanasi.org-da. Bu gün dünyaya baxışda izləyəcəksiniz. Dağlıq Qarabağ Statusus Status kitabının təqdimat tərasimi. Mikhail Khadarkovski yenidən günahkar bilindi. Abşın şimal-şərq bölgəsində güclü qar. Ənində günün xəbərləri ilə ətraflı tanış olaq. Bu gün Atlas Araştırmalar Mərkəzinin rəhbəri Elxan Şahin oğluun yeni kitabının təqdimat mərasimi keçirilib. Müəllif Dağlıq Qarabağ: Statussuz Status kitabında dünyada münaqişələrin həlli və müxtariyyət verilməsi ilə bağlı 10 modelə müraciət edib. Cənab Şahin oğlu dünyada mövcud olan müxtariyyət modellərinin Dağlıq Qarabağ münaqişəsinin nizamlama prosesində ortaya çıxan çətinliklər də nəzərə alınmaqla təhlil edib. Cənab Şahin oğlu Dağlıq Qarabağın mümkün statusu modellərinə də toxunub ekspert hesab edir ki, Dağlıq Qarabağ üçün ən çox qəbul edilməsi mümkün olan variant Aland adaları modeli. Finlandiyada İsveçlilərin müxtariyyətidir. Aland adalarının öz parlamenti, hökuməti və geniş özünü idarəetmə sistemi, polisi, hətta sanki xarici siyasət məsələlərində nümayəndəliyi, cinayət və mülki hüquqları, gömrük və pul siyasəti var, deyə müəllif Amerika qəssəsində verdiyi müsahibədə bildirib. Bu gün Rusiya məhkəməsi Yukosnef şirkətinin sabiq rəhbəri Mikhail Khadarkovskini hazırda fəaliyyəti dayandırılmış şirkətin pulunu mənimsəməkdə günahkar bilib. Khadarkovskinin şərqi Platon Lebedev də Moskva məhkəməsi tərəfindən müqəssir tanınıb. Məhkəmənin nə zaman hökm çıxaracağı məlum deyil. Bir zamanlar Rusiyanın ən zəngin insanları Khadarkovski və Lebedev 6 il ərzində neft gəlirlərinin mənimsənilməsi və 27 milyard dollar məbləğində çirkli pulların yuyulmasında ittiham edilir. Hər iki mütəhəmm ittihamları raddedir. Onlar deyir ki, müxalifət namizədlər və Khadarkovskinin 2003-cü ildəki həbsi dövründə prezident vəzifəsində çalışan hazırki baş nazir Vladimir Putinin tənqidçilərini müdafiə etdiklərinə görə onlar diqqət mərkəzindədirlər. Khadarkovski və Lebedev saxtakarlıq və vergilərdən yayınma ittihamı ilə həbs cəzasının 8-ci ilini başa vururlar. Vaşinqtondan dünyaya baxışı izləyirsiniz. Pakistan rəsmiləri deyir ki, Örkənün şimal-qərbində ABŞ-in pilotsuz təyyarə hücumunun nəticəsində 6 yaraqlı öldürülüb. 4 raket hücumu Şimali Vəziristan regionunda yaraqlıların maşınını hədəf alıb. Digər bir xəbərdə isə deyilir ki, Dünya ərzaq proqramı qəbilələrin yaşadığı regionda ərzaq yardımını təxirə salıb. Yardım əsasən proqramın mərkəzi yaxınlığında uşaqlar da daxil olmaqla 45 nəfərin həlak olduğu intiharçu hücumun həyata keçirildiyi regionda ləğv olunub. Peymsa agentliyinin qlobal mətbuat məsələləri üzrə əlaqələndiricisi Amerikanın səsinə bildirib ki, təhlükəsizlik məsələləri səbəbi ilə agentlik müvəqqəti olaraq Bacav rayonunda bütün fəaliyyətini dayandırıb. Bu gün çində baş vermiş 2 yol qəzası nəticəsində 21 nəfər həlak olub. 1-ci qəza zamanı 14 şagird və 100 avtomobilin təsirə məruz qaldığı, 2-ci qəza nəticəsində isə 7 nəfər dünyasını dəyişib. Xəbərlərdə deyilir ki, bu gün səhər Qunan vilayətində şagirdləri məktəbə aparan avtobus yoldan çıxıb, müxtəlif dərəcəli xəsarətlər alan 6 şagird isə xəstəxanaya aparılıb. Qonşu Quyuzo vilayətində isə səhər saat 8 radələrində dumanlı hava şəraitində yük maşını yanacaq doldurma məntəqəsinə çırpılıb. Yolda yaranan tıxac isə ən azı 100 avtomobelin bir-birinə dəyməsi, o cümlədən 20 kilometrlik tıxacın yaranmasına səbəb olub. 6 nəfər hadisə yerində, 1 nəfər isə xəstəxanaya çatdırılandan sonra keçib. Xəbər agentlikləri 15 nəfərinə yaralandığını bildirib. Birləşmiş Ştatlarda soyuq hava cərəyanı ölkənin şərq sahillərini təsirinə məruz qoyub. Abuşun şimal-şərq bölgəsində bazar günü güclü qar və külək avtomobil, hava, dəmir yollarında ləngimələr yaradaraq Milad bayramı səfər edən Amerikalıların evlərinə qayıtması qarşısında problemlərə səbəb olub. Abuş Milli Meteorologiya Xidməti bu gün axşam da ölkənin şərq sahillərinin şimal hissəsində 100 statından niyücəsdək çovun olacağı barədə xəbərdarlıq verib. Meteoroloqlar deyib ki, bu gün axşam saatlarında Nyu York və Boston şəhirlərində qarın hündürlüyü 50 santimetrə çatacaq. küləyin sürəti isə 80 kilometr saat olacaq. Nyu York, Boston, Filadelfiya və Vaşinqton şəhirləri daxil olmaqla, birinci böyük şəhərdə minlərlə uçuş təxirə salınıb. Adətən Nyu Yorkla Boston şəhirləri arasında pis hava şəraitində hava yollarına alternativ sayılan dəmir yolu xidməti də bazar günü bağlanıb. Bu gün dünyaya baxışda sizə çatdıracaq xəbərlərimiz bu qədər. Vaşinqtondan Amerikanın Səsinin televizya studiyasından mən Emil Quliyev. Sizlə xudahafizləşirəm. Sizsə Amerikanın Səsini həmişə olduğu kimi www.amerikaninsesi.org-da izləməyə davam edin. Sabah eyni ünvanda görüşənədək.